2017-2022-ci illərdə Azərbaycanda bank ombudsmanına edilən müraciətlərin sayı 6 dəfədən çox azalıb. Bunu Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruc bank mübahisələrinin uğurlu həlli yolları mövzusunda keçirilən elmi praktik konfransda bildirdi. 2017-ci ildə 165, 2018-ci ildə 150, 2019-cu ildə 89, 2020-ci ildə 55, 2021-ci ildə 31 və nəhayət ötən il cəmisi 26 müraciət olub. Xatırladaq ki, problemli kreditlər bu ilin 1 mayına olan məlumata görə 591 milyon manat təşkil edir və nəzərə alın ki, bu qədər vətəndaşlar və banklar arasındakı problem fonunda edilən müraciətlər yetərincə azdır. Lakin biz indi bu qeyd etdiyimiz rəqəmin əvvəlki ildən 0,3% az və yaxud çox olması üzərində dayanmayacağıq. Müvafiq dövlət və hökumət institutları nəhayət yarım milyarddan çox bu borç yükünün hər il növbəti digər ilə ötürülməsini deyil, daha uyğun, daha optimal bir formul həll yollarını nəhayət tapmalıdır, amma bu bank mübahisələrinin yalnız bir elementidir. Konfransda iştirak edən Milli Məclisin İqtisadi Siyasət, Sanayi və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov Azərbaycandakı kommersiya banklarının verdikləri kreditlərin 76%-nin Bakının payına düşdüyünü, regionlarda kreditlərin əlçatan olmadığını bildirdi. Məhkəməyə gəlmədən kifayət qədər müraciət sayı azalırsa, o demək ki, institut olaraq həmin institutun və ya dövlətə məhkəməyə qədər, yəni prekort institutunun gücləndirilməsi ilə bağlı işlərin daha da dərinləşməsinə ehtiyac var. Çünki statistika bir daha təsdiq edir ki, mübahisələrin böyük bir qismi məhkəməyə qədər həll oluna bilmir. Bu ilin ilk 5 ayında, 2023-cü ilin 5 ayında Azərbaycanda kredit portfeli 20 milyard 600, 659 milyon manat olub. Və həmin kredit portfelinin 15 milyard 737 milyon manatı Bakı şəhərinin payına düşür. Yəni bu o demək ki, kommersiya bankların təqdim etdiyi kreditlərin 76%-dən çoxu Bakı şəhərində verilib. Və biz Abşeronu nəzərə alsaq ki, Abşeronda 808 milyon manatdan artıq kredit verilib. Bu isə o deməkdir ki, kommersiya bankların təqdim etdiyi kreditlərin 80%-dən çoxu Bakı və Abşeronun payına düşür. Yəni praktik olaraq banklar tərəfindən verilən kreditlərin hər 100 manatının cəmi 20 manatı regionlara gedir. Vüqar Bayramov həmçinin bu ilin 5 ayında ölkədə 9 milyard manatdan çox istehlak və ipoteka kreditləri verildiyini bildirdi. Azərbaycan Banklar Assosiasiyasının sədri Zakir Nuriyevin sözlərinə görə, Azərbaycanda bank sektoru üzrə problemli kreditlərin cari həcmi 500 milyon manatdan azdır. Zakir Nuriyev həmçinin bank mübahisələrində mediasiyanın tətbiqinin də problemli kreditlərin azalmasına təsir etdiyini bildirdi. Bu, Azərbaycan Respublikası Mərkəzi Bankın son dövrlərdə həyata keçirdiyi siyasət, nəzarət tədbirlərinin gücləndirilməsi, kreditlərin verilməsi isə borcalan və bir-birlə əlaqəli şəxslər üzrə, borcların məbləği üzrə müəyyən edilmiş sərt tədbirlər məhz problemli kreditlərin azalması istiqamətində öz işini gördü və öz rolunu oynadı. Tədbirdə iştirak edən Azərbaycan Mərkəzi Bankının baş direktoru Toğrul Əliyevin sözlərinə görə, Azərbaycan Mərkəzi Bankı investorların hüquqlarının müdafiəsi və mübahisələrin həlli mexanizmlərinin genişləndirilməsi məsələlərini müzakirə etmək üçün Mediasiya Şurası ilə müvafiq əməkdaşlıq memorandumu imzalayıb. Mərkəzi Bankın özünün strukturunda artıq uzun müddətdir fəaliyyət göstərən maliyyə xidmətləri istehlakçılarının hüquqlarının müdafiəsi strukturu, vətəndaşların yazılı, şifahi, onlayn müraciətlərin araşdırılması üzrə ixtisaslaşdırılmışdır. Bundan əlavə, müraciətlərin operativ cavablandırılması məqsədi ilə Mərkəzi Bankın 966 qaynar xətti daim təkmilləşdirilməkdədir. Toğrul Əliyev həmçinin Mərkəzi Bankın beynəlxalq şirkətlərlə birlikdə maliyyə bazarının inkişafı üzərində işlədiyini də bildirdi.